uzun zaman Borçalı'da, xüsusilə sərhəd bölgələrində qarışıq kəndlərimiz var, ermənilər Azərbaycanda bir yerdə yaşayır, o kəndlərə əksəriyyəti gəlmişəm. Gərginlik yaratmaq meyil olur, Azərbaycanın müəyyən ora uzanan əllər olub, sonra cəzalarını da alıblar, bizi də qoşmaq istəyirlər ora. Yəni biz ora nəzarətsiz zona deyil, orada oyunlar qurulur. Hər halda bu vaxta qədər ciddi təlatüb yaratmalarına ayrı ola bilməyiblərsə, indiki Azərbaycanın, indiki Türkiyə-Azərbaycan münasibətləri, indiki Türkiyə-Gürcistan-Azərbaycan münasibətləri, toplumun özünün qafası, zehniyyəti demək əsas verir ki, o təxribatların heç birinin o bölgədə keçmə imkanları yoxdur. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emmi sizləyəm. Qonağım isə Haqq Ədalət Partiyasının Ali Məclisinin sədri Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gördük sizi. Xoş gördük bəy. Zəlimxan bəy, bilirsiniz ki, Qarabağ ətrafında son vaxtlar durum daha da gərginləşib. Ancaq buna rəqmən, atılanan məlumata görə artıq beynəlxalq Qızıl Xaç Komitəsi Ağdam yolu ilə Xankəndinə öz yardımını çatdırıb. Prosesi necə dəyərləndirirsiniz? Azərbaycanın yükləri Ağdam yolu vasitəsilə çatdırılacaqmı? Proses Azərbaycanın xeyrinə doğru gedirmi? Təbii, biz əgər prosesin dinamikasına 88-ci ildən bəri baxsaq, baxaraq ki, bəlkə də ən optimal bir şərait yana Qarabağ problemini bir dəfəlik çözülməsi üçün. Artıq dünya mülklərinin arasında tərkib münasibətlər var. Rusiya bu problemin mənbəyidir, köküdür və eyni zamanda bu problem başqa bir dövlətlərin Qafqaz uğrunda siyasətlərini belirləmək üçün bir vasitədir. Mən burada məsələ altıncı sıraq bir şey qeyd etmək istəyirəm. Ümumiyyətlə, erməni xalqımı deyək, toplumu deyək, icmasidir və erməni, qurduqları Ermənistan dövlət ərkanına, dövlət kültürünə sahib olmayan bir toplumun qurduğu bir şeydir. Məsələn, ərkanlı, kültürlü bir xalqın qurduğu dövlətdə başqa bir qonşunun malına göz dikməzlər. Qonşu üçün problem yaratmazlar, onun bunun əlində alət olmazlar. Fikir verin, Türk toplumu dünyanın harasında səhvlənməsindən sonra hər iki, heç kim yerində alət olmur. Bu ərkanlı bir millətdir, kültürlü bir millətdir. Yəni, Abrahaya bilməyən bir toplumun əlində qalmışıq. İndiki zamanda Ermənistan artıq bir yaşılışıq nədir? Avro-Atlantik məkana inteqrasiya, demokratiya məsələsi, Azərbaycan ərazi bütövlüyünün tanınması, sonra siyasi gəlişmələrdən asıl olaraq mövqeyini bir az sürüşdürməsi filan, o da ərkanlı olmamasını təzahür edir. Orada bir pozitiv bir şeylər var ki, o problemin həll olunması üçün müəyyən bir ışıq yeri var. Azərbaycan 44 günlük savaşda deməli, sərhədlə, Ermənistanla sərhədli nəzarətə götürüb və strateji nöqtələrə nəzarət paketi Azərbaycanın əlindədir. Qalır olsa da Arçaq deyilən bir qondarma qurum və burada artıq bir Azərbaycan dövlətinin içərisində dünyada analoq olmayan bir modellə dövlət qurmaq istəyirlər. Azərbaycan təbii ki, buna yox deyəcək və yox da deyir və indiki zamanda humanitar fəlakət və yaxud da qışqırıq salaq dünyaya acından ölürük kimi kiçiklik kompleksində uğramış erməni xalqı və erməni siyasiləri və yaxud da siyasət bazıları indiki zamanda elə bir spekulyativ bir davranış təmkirirlər ki, bu artıq dünyanın da qəbul eləməyəcəyi bir müstəviyə gəlir. Fikir verin, seçki keçirdilər, legitimlik bir mənalı şəkildə dünyada şübhə altına gəlir. Bir onu dəstəkləyən, hətta separatçı bir şey olmalı. Yəni, faktik olaraq bu artıq Arsaq dediyimiz bir şeyin legitim olmadığı və onun deməli, hüquq əsası, beynəlxalq hüquqdə əksini tapmayan bir qurum olduğunu göstərir. İkinci bir tərəfdən, əgər Azərbaycan acından ölürsə yemək verirəm. Mənim dövlətim içindəsən, ərazi bütövlüyündə sənin Ermənistan tanıyır, dünya tanıyır, BMT tanıyır, Avropa İttifaqı tanıyır, bütün qurumlar tanıyır. Türk dövlətləri təşkilatı tanıyır, tanımayan dövlət yoxdur. Azərbaycanın ərazi bütövlüyünü tanımayan dövlət yoxdur. Bir Ermənistan var və hətta içəridə bir separatçılar buluşub altına salmaq istəyirlərsə, indiki zamanda humanitar fəlakət carçılığı eləyərək, hətta Azərbaycandan yük gəlsə də Azərbaycan nömrəli maşınlar bura gəlməsin. Axmaqlıqdır, tərbiyəsizlikdir.
erkan bilmemekti, kültürün olmaması Azerbaycan gelecekte. Azerbaycan'ın çöreğini yiyenler, Azerbaycan'ın bayrağını öpenler, Azerbaycan kondisyasına uygun olarak yaşamak isteyenler burada kalacaklar. Ben ele geldim onun için en optimal bir mühit yaranaktı. Biz o problemi halledelim. Niye göre? Rusya bu problemin menbeği olarak Rusya zayıflığı. Ermenistan rehberliğiyle Rusya'nın arasında ciddi gerginlik var. Yani bir siyasi gerginlik var. Rusya'nın bazası da var orada. Wagner grubu da değiller orada var. Belki onlar bunlar sahte informasyonlar. Herhalde mümkün düşü olsun. Ona göre ki Rusya'nın iktisadi yatırım nezaret paketi, serhatlerin korunmasında Rusya'nın meyen payı var. Ermenistan'ın serhatlerin korunmasında. Yani mümkündür. Rusya'nın korktuğu Gerb'dir. Rusya'nın korktuğu demokratiyel. Gerb de koyabilir. Gerb demokratiyel. Demokratiyel onun serhatlerine gelmesini kabul edemez. Ermenistan, Rusya arasında münasebetler fark eder gerginlik. KTMK'nin iclaslarına katılmıyor. Veyahut da ignore edilir yeri gelen dolları. Böyle bir halde artık demeli NATO blokuyla emektaşlılığa meyil edemek Rusya'nın tabii ki kırmızı hattidir. Ve Rusya'nın eser yeridir. Ve Rusya burada artık Ermenistan'ı vurmak için, Ermenistan'da müeyyen talatımlar töretmek için, demokratiyanın bu sertliğe yakınlaşmasını engellemek için her şeyi eleyebilir. Ama zayıf Rusya var ve bir de güçlü Türkiye var. Bölgede Türkiye-Rusya münasebetleri demeye esas verir ki, öyle ziyan, çöken, iflasa uğramış, dünyada tərəfdaşı olmayan Putinizmi ipi Erdoğan elinde. Ya bu çok unikal bir müstavi bir şey. Türkiye de Azerbaycan'ın strateji müttefiği. Ama özür istedim, prosesi Türkiye'ni daxil etmek istemiyorlar. Bilirsiniz, elə bu günlerde Recep Tayyip Erdoğan dört taraflı görüş teklif etti ki, Rusya, Türkiye, Ermenistan, Azerbaycan devlet başçıları birgə görüşü keçirilsin. Bu halda Türkiye prosesi necə təsir edəcək? Onu da bilirsiniz ki, Atsaq dediğiniz Atsaq'da bunun legitimliğiyle bağlı Rusya bu seçkilər vaxtı bir söz demedi, heç bir rəyini bildirmedi. Digər ölkələr bunu tanımasa da. Təbii bəy, deməli Türkiyə Azərbaycanla Şuşa bəyannaməsi ilə təhlükəsizliyin qarantili. Azərbaycanın təhlükəsizliyi qarant altındadır və Türkiyə Azərbaycan vahid blokdur. Maraqlıdır ki, Türkiyə NATO-nun üzvüdür. Azərbaycan bir balans siyasəti yeridir. Mən elə gəlir ki, proseslərin gelişinə, keçmişinə baxsaq, indiki zamanda o balans siyasəti uğurludur. Xüsusilə son 3-4 ildə artıq Qarabağ probleminə 44 günlük savaş, sonraki dönemler və indiki mövqeydə tutduğumuz mövqe çox unikal və doğrudur. Və indiki zamanda Rusya tanımaya bilər. Rusiyanın özünün tanınma problemi var. Rusiyanın özünün dünya tərəfindən qəbul olma problemi var. Rusiyanın gələcək taleyinin ciddi sual altında olma məsələsi var. Və bu artıq ciddi bir məsələdir ki, Rusya bu etapda xilas olmaq üçün Türkiyə faktorundan və Türk dünyası faktorundan istifadə edəcək, yəni bəhrələməyə çalışacaq. KTMK-nin əsas tərkib elementlərində Türk dövlətlər təşkilatının üzvləri. Doğru mu? Tacikistan'a çıxa bilərik. Yəni belə baxanda və Türkiyənin, Rusiyanın özünün içərisi Türk muxtariyyətləri ilə zəngindir. Və bunun özü də müsəlman toplumu ilə zəngindir. Və bunun özü artıq despotik bir rejimin çöküşündə Türk faktoru və müsəlman faktoru mühüm rol oynayacaq. Və gələcək Rusiyanın bələdlənməsi, qurulması, yenidən sərhətlərinin müəyyənləşdirilməsi, yenidən içəridə federal qurumların, azadlı qurumla mübarizə prosesi başlayabilər və Türkiyə faktoru burada da oynayacaq. Nə zaman başlamaq? Və əgər Rusiya kırmızı xəttləri keçərsə, Türkiyənin də, Türkiyə və Azərbaycan İttifaqının kırmızı xəttini keçərsə, təbii ki, Türkiyənin deyəcəyi sözlər var. O baxımdan, psixoloji cəhətdən, mənəvi cəhətdən, hüquqi cəhətdən Türkiyənin bu bölgədə təsir imkanları kifayət qədər çoxdur. Və Rusiya ilə Türkiyənin arasında bağlanmış müqavilələrdə də, Rusiya ilə Türkiyənin arasında razılaşmalarda da Qafqaz siyasətində bir əməkdaşlıq modeli var. Və buna ilki razılaşmalar var. İstəyir Soçi görüşündə və yaxud da başqa formatda, telefon danışıqlarında, Hakan Fidan'ın səfərlərində ortaya qoyulan məsələ burada biz ortaq bir
hərəkət etmək, yəni Qafqazda ortaq hərəkət etmək modeli var. Burada da əsas şuur altı. Bəzi halda isə deməli açıq formada deyilən məsələlərdən biri Rusiya ilə Ermənistan Azərbaycanın bağladığı bəlli bir bəyannamədə silahlı qüvvələrin buradan çıxması və qaçqınların patronajı altında geri qaytarılması. Bu bəndlər yerinə yetirilməyib və artıq bəllidir ki, 10 minin üstündə separatçıların silahlı dəstələri var. Bu maddə yerdə, yəni 3 dövlət, Ermənistan, Azərbaycan, Rusiya burada deyişikdən bunu çıxartmalı idi və onu tərk silah eləməli idi. Azərbaycanın indiki zamanda mövqeyi və çox aydınlıq. Azərbaycan sülh tərəfdarı bir, diplomatik bir müstəvidir. Azərbaycan anklav olaraq kimlərinsə təzyiq elədiyi bir müddətdə Qarabağ erməniləri ilə ayrıca bir hüquqi tərəf kimi danışmaq məsələsi gündəmdə deyil, yalnız vətəndaşlıq məsələləri, yalnız Azərbaycanın yurisdiksiyası, reinteqrasiyada nəzərdə tutulan budur. Tanı, yaşa, sev, yaşa, sevmirsən, tərk eləyərsən. Mənə gəlir, bax, bu məsələlər, o cümlədə suverenliyi və ərazi bütövlüyünün toxunulmaz olması və kimi eləsə bunun müzakirə olunmaması da Azərbaycanın ayrı bir mövqeyidir. Şübhə Hacıyev bunları bəyan elədi. Mən bunları, məsələ, diplomatiyamıza aid və bunu Şarl Mişel də, Avropa İttifaqı da qəbul edir. Blinkenlə görüşdə də bu məsələlər Azərbaycanın xeyrinə bir xeyr ola verilib. Amerikanın ola bilər ki, ayrı-ayrı kongresmeni, senatı, fərqli mövqələri sərgiləyə bilər, amma onların və yaxud da qətnamələr qəbul edə bilərlər. Artıq hüquqi, beynəlxalq hüququn çərçivəsində girsək, onların Azərbaycanda Azərbaycanın tutduğu yoldan döndərmək imkanları yoxdur. Və Azərbaycanın təsir imkanları da yoxdur. Azərbaycanın bəzi halda bizim ağzı göçəklər öz işimizdə də olur ki, bu sanksiyalar niyə gecikir filan. Sanksiyalarda Azərbaycanın təsiri yoxdur. Avropa Birliyi ilə Azərbaycanın iqtisadi, siyasi əlaqələri kifayət qədər güclüdür və o cümlədən Avropanın təhlükəsizliyində Azərbaycan parçadır. Və Türkiyə-Azərbaycan birliyi parçadır. Və Mərkəzi Asiyanın, yəni Türkistanı belə götürək, Avropa ilə, onun iqtisadiyyatının Avropaya daşınması və yaxud da Zəngəzur dəhlizi məsələsində Avropa burada maraqlıdır. Fransa fərqli mövqe deyə bilər, Almanya fərqli mövqe deyə bilər, öz çıxarları var. Amma bütövlükdə Avropa İttifaqından söhbət gelirsə, orada mənə elə gəlir ki, Azərbaycanın beynəlxalq hüquqda etiva olunan mövqeyi və ərazi bütövlüyü və suverenlik prinsipi ilə bu məsələyə yanaşması bir mənalı altı cızılası və inkar olunması bir məsələ deyil. Zəlxan bəy, qeyd etdiniz ki, Qarabağda 10 mindən çox qanunsuz silahlı birləşmələr var. Bu qanunsuz silahlı birləşmələr çıxarılmadan proses deyilir. Bəzi siyasətçilər qeyd edirlər ki, Azərbaycan bir güllə atmadan da səbəblə bu prosesi davam etdirməlidir. Ancaq mümkündür mü bunlar sakit şəkildə özləri Qarabağı tərk etsinlər? Ya, təbii ki, biz Ermənistanın tərkibinə baxsaq da, yüzündən artsaq da, artsaq yəni dırnaq arası deyirəm, təbii ki, Azərbaycan ərazisidir. Vahid mövqeyi yoxdur, bir qərb mövqeyi ayrıqlar, daha çox sofillər güclüdür. Yəni bunu belə götürək. Və o hüquq bizim tərəfdədir, beynəlxalq hüquq da bizim tərəfdədir. Və indiki diplomatiyamızda fikir verir, aslı gəlilik var. Yəni bir demarkasiya deyilmə deyil, təsirətlər müəyyən eləyirik. Eləmirsəm, onda mənim ərazimi təhlükəyə atan mənbələr mənim oranı zəhk eləməyəm ilkindir. Yəni, Azərbaycan bu metodlarını da olur. Amma proses Ermənistan-Azərbaycan sərhədinə getməməlidir. Azərbaycanın o baxımda da mövqeyini çox doğru bilir. Bu günlər Rusiyanın provokasiyası, Qərbin müəyyən dairələrinin provokasiyasında toqquşmanı Ermənistan-Azərbaycan müstəvisində keçirmək istəyirlər. Artıq bu məsələ mənə elə gəlir ki, bizim təhlükəsizliyimiz baxımından yol verilməzdir. Ermənistandan parazlıq bir şey saxlamalıyıq. Söhbət o silahlıların Azərbaycanda yerləşməsi və Azərbaycan Konstitusiyası və Beynəlxalq Hüququ BMT-nin Təhlükəsizlik Şurasının məlum qətnamələri o cümlədən tanınmış ərazilərimizi pozur. Və dünyada bunun analoğu yoxdur, çünki dövlətin içində girib bir dəstə bir dövlət qurur. Elə 10 noyabr bəyanatında da onların çıxarılması əks olunur. Bəli, ona görə bizim Azərbaycanın, mən eləyək ki, əsas hədəfi soyuqqanlı, ağıllı, ağlı gücü tətbiq eləmənin məkanı, zamanını aydın müəyyən eləmək, tələsməmək. Mənə gəl, prosesi elə də gedir, çox incə bir arcılıqla gedir. Hələ tələsməyimiz yoxdur, hələ səbirsizlənməyimiz yoxdur, əsəbləşməyimiz yoxdur
Və erməni də erməni günü gününə səhv bıraxır. Azərbaycan maşınlar gəlməsində heç yox. Yəni bu axmaqlıq eləyirlər, mən sənə əsas verir. Bunun ki, dərdi yemək dərdi deyil. Bu artıq siyasi məsələ qoyur ki, Arşaq azad bir dövlət olacaqdır, falan olacaqdır, qələt edəcəklər. Yəni Azərbaycan da bunu diplomatik dildə deyilsə, tərcümə sorub qələt edirsən, başını daşa dövürsən. Dəmir yumruq da ona görə göstərilir ki, yox, mümkün deyil. Azərbaycanın qırmızı xəritəsidir. Və burada mən Azərbaycanla Türkiyənin kəşfiyyatının, əks kəşfiyyatının bir yeməkdaşlığını görürəm. Və bizim sadəcə olaraq ağlına kimisə gəlmir. Bu bir orta bir xəttdir. Biz burada antiterror əməliyyatları tez izləyir. Mən elə gəlir ki, bizim Rusiya, Türkiyə, Azərbaycan münasibətlərində hətta sülh məramlıların arası, o işğalçı qoşunun orada nümayəndələrinin olduğu bir ərəfədə Rusiyanın maraqlarının haradasa, təbii ki, diplomatiyanın işidir, təmin olunma məkanını doğru taparaq artıq bir antiterror əməliyyatlarına, ildirim sürəti antiterror əməliyyatlarına da hazırıq mən demək istəyirəm. Yəni, ehtiyac var mı buna? Ehtiyac ola da bilər. Amma zaman baxımından bu, əgər bütün diplomatik mövqelər işlənir, bütün variantlar işlənir, əmələ gəlirlər, yetdə diversiyaları davam elətdirlərsə, bu qaçılmaz bir həqiqətdir. Bizim aramızda bağlanmış müqavilə də bunu deyir, suverenlik haqqımız da bunu deyir, ölkənin içərisində bir qanunsuz silahlı dəstəni zərərsizləşdirmək haqqında beynəlxalq konvensiya da bunu deyir, terrorizmə qarşı mübarizə haqqında ratifikasiya olunmuş konvensiyalar da bunu deyir, ona görə də Azərbaycan, indi biz maksimum nə baş verir? Psixoloji bir mübarizə mərhələsindəyik. Mən məsələn, informasiya probleminizdə ciddi bir problem olduğunu görürüm. Yəni, bax, biz dövr mətbuat filan. Amma 44 günlük savaşa baxsaq, informasiya başının ağırlığını dövlət başçı özünə götürdü. Arzu müsahibələri, sistemli müsahibələri ilə dünyanın diqqətini yönəldə bildi. Azərbaycanın haqlı olduğu bir tərəfə və kifayət edir, hazırlıqlı bir arzu silsilə bir çıxışlar oldu. İndinin özündə də mən onu hiss edirəm ki, zaman-zaman o istiqamətdə mövqe prezident tərəfindən deyilir, elan olunur və ayrı-ayrı epizodlarda buna da deyilir. Yəni, bir hədəv tonunda da deyilir, diplomatik tonunda da deyilir. Yəni, bu etapda da mənələ ki, ağırlığımız yenə də dövlət başçısının üzərində düşəcək. Biz burada bizim önəmli bir məsələ nədir bəy? O addımları atmaq üçün ölkənin içərisində gücü dövlət modelini tapmalıdır. Gücü dövlət modeli indiki zamanda nədir? Dövlətin rəsmi təmsilçisinin məqamını gücləndirmək. Biz məsələ partiyaların o xəttə tutduq. İkinci, cəmiyyətdə siyasi anlaşma. Artıq mahiyyət etibarilə o da orada nail olunubdur. Siyasi uzlaşma var, Qarabağ məsələsində. Niyə görə? Bütün əksər siyasilər, məsələ mən Əbülfəz Elçibəydən və disident hərəkətindən olanları çıxmaq şərti ilə deyirəm ki, əksəriyyətinin siyasi gəlişinin fəlsəfəsində Qarabağ məsələsi durur. Bu, Azərbaycan xalqının vahid mövqeyi var burada. Bizim hətta 5-ci kolonundan çox danışdıq. 5-ci kolon psixoloji mənəvi cəhətdən küncə salınmış vəziyyətdədir. Və Azərbaycan xalqı burada vahiddir. Mövqe vahidliyi var. Türkiyə ilə ortaq vahid mövqe. Yəni biz güclüyük. Ətrafımızda baxsaq ki, dövlətlərin bizə münasibəti, hansı güclü dövlətlər bizi dəstəkləyir. Bu baxımdan da diplomatiyada da bizim uğur qazanma imkanlarımız çoxdur. Hətta gələcəkdə BMT Təhlükəsizlik Şurasında Azərbaycanın antiterror əməliyyatlarından sonra qətnamə çıxarsa, bizim bilirəm ki, bir neçə dövlət veto hüququndan istifadə edəcək, Azərbaycan tərtib oluna bilməyəcək. Və Avropa institutlarında. Ona görə də birinci mərhələ təbii ki, dözümlü, stabil, sakit, diplomatik manevrlərin bütün vasitələrdən istifadə eləyərək bunların gedişindən ayrı olmaq. Artıq onun məsələyi dövr mətbuatda deyilir ki, 100 nəfər getdi, 80 nəfər getdi, bunlar onlar ola bilərlər, bunlar ola bilərlər. Bəlkə də o deyillər, hər halda belə bir psixoloji bir təbliğat var. Onların qaçmaqdan başqa çarələr də yoxdur. Amma eyni zamanda bir rejim var, Rusofillər, o cümlədən Fransa ilə, İranla bağlı olan mərkəzlər və burada deməli o ermənilərin üzərində ciddi baskıda, hətta onların terrora hədələməyə qədər məsələlər var. Buna baxmayaraq, diplomatiyada, Fransanın biz oturula bildiyimi yeri və diplomatiyayla, sakin diplomatiyayla, maşınlar orada gözləyir. Almanya da gətdi boşluğu, yox, heç bu gözləyəcəksə, nə arasında belə alacı ola bilərik. Amma bizim iradəmiz var və güclüyük. O cümlədən Rusiya, bir zamanlar agresiv olan Rusiya müəyyəmədə artıq bizimlə hesablaşmaq zorunda qalır. Üçüncü bir tərəfdən Türkiyə faktoru buradadır. Ermənistan ərazi bütövlüyümüz tanıyır. Bizim yəni diplomatiyada bir gəlişmələrimiz var. Nə qədir kimsə seçkiyə görə Amerika Birləşmiş Ştatlarında namizədlər erməni kartından istifadə eləmək,
Ona alternatif olarak biz dünyada lobby siyasetimize ciddi şekilde bakmalıyız. Türkiye ve Azerbaycan'ın lobby siyaseti, ortak koordinasiya olmuş faaliyeti, ben eğer ki o Ermeni təbliğatını üstlenmeye doğru gelir. Erdoğan'ın New York seferinde fikir veririz. Türk icmasıyla, Türk evliyle, görüşler falan. Bakarsan ki çok ciddi bir değişimler var. Ve dünya bizim xeyrimizə işləyir. Prosesler bizim xeyrimizə işləyir. Burada soyuqqanlı, ağıllı olmaq ve gücü ağıllı zamanında, məkanında, tətbiq üzerinde konkret taktik ve strateji olmalıdır ki biz uğur kazanıp ve uğur kazanından sonra da bu mənim deyilir. Bizim 44 günlük savaşta dünya bir tane söz deyilir. Zalifan Bey, diğer mevzularda fikirlerinizi eşitmek istedik. Bilirsiniz bu günlerde Tabutu Rayon İcra Hakimiyyatının başçısı Adil Vəliyevin Kural Televiziyasının rəhbəri Əvəz Zeynalının məhkəməsində ifadə verirken fikirleri cəmiyyətdə bir mənalı qarşılanmadı. Yəqin siz də bu barədə məlumatlısınız. O özü qanunsuz tikiliyə icazə verdiyini, eyni zamanda icra hakimiyyətinin qanunsuz tikilləri sökməyə ixtiyarı olmadığını, proses dayandırılmalı və iş məhkəməyə geçməlidir söylədi. Eyni zamanda jurnalist bununla əlaqədar icra başçısına sual verərkən ki, siz bəs niyə müdaxilə edirsiniz? İcra başçısı belə bir cavab vermişdi. Elə danışırsınız ki, sanki Azərbaycanda yaşamırsınız. Siz də bildiyimiz kimi zamanında icra başçısı olmuşsunuz Xətai rayonunda. Bu ifadə sizcə nə demək olur? Ümumiyyətlə icra başçısına yaraşan bir ifadədir. Ölkədə qanunların işləmədiyini ifadə edir icra başçısının sözlərinə. Valla onu mən təftişini və fikirlə deyiləm. Hər halda o ola bir kontekstdən çıxma məsələsi ola bilər. Müəyyən maraqlı dairələr var, onun qabağını var. Amma bütün hallarda qanunsuz tikililərin sökülmə qaydası məhkəmədə olur. Bunu doğru deyil. Tikinti qanunsuz. Amma müdaxilə etdiklərində deyil. O başqa məsələ. Yəni iki zamanda indi reallığımızda elə şeylər var ki, mən adi özümü deyim ki, məsələn, tikdiyim vəsaitin hesabına tikdiyim dövlətə verdiyim bir şey üçündür. Yəni bu şeylər də var. Dərbəylik, yəni bu şeylər də var. Məmur öz başınalığından çox danışırıq. Yerli icra hakimiyyətlərinin yerində olmasından çox danışırıq. Yerli icra hakimiyyətlərinin cəmiyyətin bütün təbəqələri ilə normal münasibət qura bilməməsindən çox danışırıq. Və ekrana çıxanda da xeyli demək qüsurlu ifadələr işlədirlər. Bu da təbii ki, cəmiyyətin müəyyən maraqlı dairələrinin əlinə düşür. Mən onu təftiş eləmirəm, amma bütün hallarda icra hakimiyyəti məqam sahibidir. O bir rayonun rəhbəridir, o ali icra orqanının başçısının təmsilçisidir. O ciddi mütalə eləməlidir, bilik zəngin olmalıdır, media ilə təmasa açıq olmalıdır və o təmasda görən kim nə deyər deməməlidir, həqiqətən isə onu ifadə eləməlidir. Yəni bu baxımdan mən icra hakimiyyəti postunu əhəmiyyətli siyasi, həm də siyasi bir post olaraq hesab edirəm. Və o prezidentin təmsilçisidirsə, eyni zamanda məsuliyyətli adamdır. Və orada sırf icra işləri ilə bağlı, kommunal işlərlə bağlı, vətəndaşların bütün təbəqələri ilə ünsiyyəti doğru ifadələrinə fikir vermək. Yəni savadsız, ola bilər bir universitet qutarsın, mütaliəsiz insanlar, siyasi prosesləri bilməyən insanlar o cümləli var da oturmamalıdır. Elə yer gəlmişkən digər bir icra başçısı, Xaçmazın icra başçısı Elnur Rızayevin də bugünlərdə bir videosu yayıldı. Bilirsiniz ki, Xaçmazda Qudyal çayının üzərində olan körpü bu sel nəticəsində uçdu. Hadisə yerinə gələn icra başçısı jurnalist sual verir hadisənin səbəblərindən bağlı. O cavab verir ki, Allah prezidentimizi qorusun. Görürsünüz də hər şey qaydasındadır. Yəni, körpü uçubsa necə hər şeyin qaydasında olduğunu söyləmək olar? Təbii ki, orada yenə bilirəm. Burada nə olur? Kontekstdən nə çıxış görəsən? Bunun dalı nə deyib, əvvəlində nə deyib? Bax, o hissəsini çıxardıq bizdə. Mən məsələ onu deyək, müdafiə eləmirəm. Yəni, mən istəyirəm biraz ölkəmizdə o cür deməli, hər şeydə bir siyasi bir şov düzəltmək istəyən zümrələr var, bəyət qruplar var, GHT-lər var, media mənsublar var, maraqlı təbəqələr var, radikal dini təmayili qruplar var və yaxud da müxalif
temayülü gruplar var. Ama bütün hallarda icra parçası çörpe çok mensuliyet taşıyır. Ona göre çoğu ayrılan vesayet daha büyük hallarda yer icra hakimiyetine ve bir tikinti, yol tikinti şirketine ortak bir ayrılır ve onlar bir yerde bu işi görmelidirler. Orada gülmeli hiçbir şey yoktu ve prezidentin ona göre canlı sağlık olsun demekte de mezmun yoktu. Orada sadece olarak ciddi bir facia var. Orada maşın aşağı düşür. Böyle insanlar felaketten düşür. Felakettir. Bu böyle çok ciddi bir felakettir. Ve hatta burada istedim çoru vaktiyle desen 3 gün kula ayrılıktı. İle 5-6 yıl önce metrafta bir üniversiteler belirlidir. Onu sadece üstüne asfaltlayıklar. Ben de diğer şey korupsiyada ve hatta orada bizde bir adı bir şey değil. Ve bunlar olabilir. Bir tetkik aparılmalıdı, araştırma aparılmalıdı. Doğrudan da pul tayinatüzü karıştırıp niye uçur? Zelzele mi olur göresen? Belki zelzeleler olur. Ayrı bir yerde üç şeyde tezlikte veya da zelzeleler oldu. Bu mu oluktu yoksa giyifler mi yoksa lehimi düzelen giyifler mi yoksa teknolojik konstrüksiyon mu bozuluktu? Herhalde bütün alda bunlar araştırmalı mesela. Zalukhan Bey, Borçalı'da başlayan hadiselere de dikkat getirmenizi xahiş edirəm. Son günler Borçalı ile bağlı bir narahatsızlık ifade olunmaqdadır. Sosial şəbəkədə soydaşlarımız qeyd edirlər ki, Manoğlu rayonunun kəndlərində gecələr evləri daşlayırlar. Bilirsiniz ki, bu hadiseler 90-cı illərdə də Bolnis rayonunda baş verib və Qamsaxudiyanın prezident olduğu illərdə soydaşlarımız Azərbaycana köç etməyə məcbur olub. Nə baş verir sizcə bu çağda? Mən bir şey deyim, mən təbii ki, prosesin içində olan adam, yəni Borçalı cəmiyyətinə çağdaş dönəmdə rəhbərlik elədiyim zaman, orada Rusya kifayət qədər oturuşub. Və Rusya heç zaman Azərbaycanla Gürcistan arasında münasibətlərin taraz olmasını istəmir. Yəni bu faktor burada çox önəmli, qabarıq bir faktordur. İkinci, İranın orada din adı ilə ortaya qoyduğu siyasi iradə göz önündə. Özü xüsusilə Marinioli'də biz daha çox İran təsirini görürük. Təbii Solanıqda da var, Qardabanda da var, amma Marinioli mərkəz olaraq. Niyə burada o kəndlər daşlanır və niyə onlardan məhs olunurlar? Bu təxribat ola bilir. Bu erməni kartı da burada iştirak edə bilər. Və hətta Rusiya və İranın ortaq bir proyekti ola bilər. Mən burada məsələ konkret itham eləməyə hələlik tapa bilmirəm. Təbii ki, bəyanat verdi, müraciət elədi və bizim Gürcistanın hüquq mühafizə orqanlarından, əlaqədar təşkilatlardan bu məsələyə ciddi yanaşmağı tələb elədik. Hər halda yerdə fəallar da bu işlə məşğuldurlar və ictimai fəallar, siyasi fəallar nəzarəti götürüblər. Mən elə gəlir ki, nə istər, yəni ehtimal elədiyim, nə Rusiyanın, nə İranın burada Azərbaycan-Gürcistan münasibətlərini pozmaq kimi təxribatları keçə bilməz. Borçalı insanı da o 88-90-cı illərdə olanlar deyirlər. Yəni o hadisələr təkrar oluna bilməz. Köç olaraq bu coğrafiyada bəli Türk toplumu ilə dediyim kimi əvvəllə qeyd edilir ki, mədəniyyəti, kültürü, dövlət təfəkkürü, dövlətçi təfəkkürü, Gürcü olan və Gürcistan dövlətçiliyinə bağlı olan bir toplum üzərində bu manipulyasiyalar eləmək olmaq çox görüntü. Ağır nəticələr verə bilər və biz heç bir nəticə istəmirik. Mövcud statik vəziyyətin qorunub saxlanması. Gürcistanda müəyyən siyasi gəlişmələr var və insanlarımız müəyyən siyasiləşiblər, siyasi proseslərə, inteqrasiya ediblər, siyasi partiyalarda, QHT-lərdə təmsilçilər var. Müstəvili dəyişmək, yəni bunu emosional bir müstəvidən, təbii Azərbaycanda qoşa oraki boyu mühüm gürcülər deyəsən nəysə, erməni kartını deyə düşünənlər var ki, ermənilərlə aranı qarışdırmaq istəyirlər. Hər halda uzun zaman Borçalıda, xüsusilə sərhəd bölgələrində qarışıq kəndlərimiz var, ermənilər Azərbaycanda bir yerdə yaşayırlar, o kəndlərə əksəriyyəti yazmışam. Gərginlik yaratmaq meyil olur, Azərbaycanın müəyyən ora uzanan əllər olub, sonra cəzalarında alıblar, bizi də qoşmaq istəyirlər ora. Yəni biz ora nəzarətsiz zona deyil, orada oyunlar qurulur. Hər halda hələlik bu vaxta qədər ciddi təlatüb yaratmalarına ayrı ola bilməyiblərsə, indiki Azərbaycanın, İndiki Türkiyə-Gürcistan münasibətləri, indiki Türkiyə-Gürcistan-Azərbaycan münasibətləri, toplumun özünün qafası, zehniyyəti
Demə əsas verir ki, o təxribatların heç birinin o bölgədə keçmə imkanları yoxdur. Ola bilər, müəyyən bir şeylə olursa dirəniş göstərir. Yəni, dumanist yadızdadsa, o toqquşmalarda hələ dumanist biraz da körüldən, gözdən, uzaq bir yer deyək də, eyni zamanda dirənişli göstərdilər, cavablarını da verirlər. Doğru mu? Doğru. Yəni, bu şeylərdə artıq deməli, borçalı insanı deyil. Yəni, bununla toxun, bunun haqqını ver, hüququnu ver, bunun mədəniyyətinə dəymə. Məsələn, Gürcü də dəyir buna, şüurlu şəkildə dəyir, Elah bayramının qəssə olunması nə deməkdir? Hər kəsi yanında qalır, bu yanında onu qəlb eləməlidirlər. Mənim Gürcüsana girişimi qadağanlardan qaldırmalıdırlar. Cəmin xan bütün hallarda Gürcüsan dövlətçülüyü üçün də çalışan insanlardan biri. O baxımdan mən arxayınım, amma bütün hallarda Azərbaycanın kəşfiyyatı da, Azərbaycanın orada olan strukturlarda bu məsələdə ciddi şəkildə Gürcüsanla ortaq bir şey tapmalıdırlar ki, nəzarət mexanizmində. Soydaşlarımdır, təbii kənddə müəyyən nəzarət bir şeyləri qura bilərlər, ictimai əsaslarla. Azərbaycan hökuməti bu məsələlərə sizcə yetərli qədər diqqət göstərilmi? Keçmiş deputat Fazil Əliyev, parlamentin sədri sahibi Qafarova bununla qədər müraciət edib. Məsələ, bəli, biz bir zamanları bizim orada təşkilatlar aynı başı başı bura gəlib, borçlar cəmiyyəti qurulana qədər, yəni yeni dönəmə qədər. Kəsib bəyanatlar verildilər, biz onlardan ayağını kəsdik onları. Yəni, bunun özümüzdür, Azərbaycanla nə istəməlisən, Gürcüstan orqanları, Azərbaycan nə eləməlidir? Onda siyasi şov düzəltmək lazım deyil, siyasi kapital toplamağa cəhd vermək lazım deyil. Normal siyasi partiya rəhbəridir gözdə, qara hədəflər, hədəflərdən biri Zəlimxan. Alı bilmirəm, xeyr var. Zəlimxana kim tapışırıq verir ki, bunu qara var. O orada eləməlidir, Gürcüstanın müvafiq orqanının hökumətindən tələb eləməlidir, parlamentdən tələb eləməlidir, aksiyalar keçirməlidir, orada eləməlidir. Sahibə Qafarova nə eləməlidir ki, necə elə başqa bir dövlətin daxil işinə qarışsın? Sadəcə bu nə olur? Soyuq diplomatiyadır. Soyuq başqa diplomatiyadır. Səfirliyimiz var. Səfirliyimiz var, orada bizim ailəri iqtisadi strukturlarımız var. Təbii ki, bizim Gürcüstan kəşfiyyat orqanları, legal bir formada əməkdaşlarımız var. Və bunlar daxil işlər orqanları arasında müqavilələr var. Zorakılıqlara, filanlara qarşı və ya da terrorizmə qarşı və ya da narko biz bunlara qarşı mübarizə haqqında bir öhdəliklər var. Deməli, burada nə olur? Biz o müstəvini orada həll eləməliyik. Təbii ki, Azərbaycan hər halda qonşuda soydaşlarımızın hüquqlarına bicanə deyib və daha ciddi şəkildə kontrolda saxlamalıdır ki, bu proseslər nə olacaqsa kontroldan çıxmasın. Dediniz ki, elə Elat bayramını keçirməyə qadara qoydular, insanlarımızın haqqını, hüququnu güclər yetər qədər təmin etmir. Elə bu günlərdə bir yayılan məlumata görə Gürcüstan İstimai kanalında çalışan soydaşımız Ramilə Əliyevə qarşı bir grup erməninin geniş bir kampaniya başlatdığı bildirilir ki, onun kanaldan istifası tələb edilir. Bunlara qədər Gürcüstanın Azərbaycandakı səfirliyi də mövqeyini ifadə edib. Gürcüstan parlamentində olan soydaşlarımız, deputatlar bu məsələyə reaksiya verməlidir. Təbii ki, bu Ramilə xanım kimi və yaxud da bir sıra fiqurlar var. Adlarını çəkə edə bilərəm, Aygün xanımdır, Samirə xanımdır, Ramilə xanımdır və yaxud da Əhməd bəydir, Azad. Bunlar var, siyasi işləyən Adil bəydir və xeyli fiqurlarımız var ki, bunlar yetkindirlər. Əgər bir telekanalda, Gürcüstan əhəmiyyətli bir telekanalda məhz xalqlar arası dostluq, əməkdaşlıq modeli təbliğ olunur, hər iki tərəfdən informasiyalar verilirsə və ortaq bir yerdə bunlar çalışa bilirlərsə, bu layihə təqdir olmalıdır. Bu layihə hətta deyək ki, bir Gürcüstan dövlətçiliyi üçün xidmətsə də bəşəri. Yəni biz bütün hallarda bu müharibə də qurtaracaq. Azərbaycanın dövlətini qəbul edən ermənilər burada yaşayacaqlar və eyni zamanda qəbul edənlər də doğru gedəcəklər. Və o cümlədən biz Gürcüstan içərisində o şey, hər zaman mən əleyhinə olmuşam ki, bu məsələləri erməni, Azərbaycan məsələsi Gürcüstan içərisində daxil zib. Sadəcə topluma rahatlıq vermək lazımdır. Mən Ramilə xanımın fəaliyyətini izləyirəm və təqdir edirəm. Əgər orada bir gürcülər hayküy edirsə, artıq bizim Azərbaycan icması da hayküyünü onlardan da qat-qat artıq edir. Və o müdafiə olunacaq və yerində də qalacaqdır. Və gürcü cəmiyyəti də bilməlidir ki, bu cür faydalı insanlar separatçılıq xəstəliyinə tutulmuş erməni o təşkilatı var, QYT onu eləyən, onlara durduğu cavabını verməlidir. Və bütün hallarda sağlam gürcü ictimaiyyətində erməni fobiyası da var.
Çavuş Etiyada separatçılık çalışmaları çok olur. Onlar da ayrılıp birleşmeli Ermenistan'a, tarihi Ermenistan torbaqları için şu anlar Çakalyan var. Çakalyan'ın Saakashvili'nin vaxtında soxtular dama. Ama İvanişvili gələndə məni buradan qadağa koydu, ona soxtuna bıraktı. Bakın, bu fikir verin. Siyasi yönetimin, siyasi kursunda bir anormallıq var. Yani parçalı hökümsür, siyaseti var. Ama biz Rami Xanım'ı müdafiə eləməkdə haqlıyıq. Və soydaşlarımız da, o ictimai fəallar da, adını çəkdiyim Çəhmədində bir ortak bir şeydə bu müdafiə kampaniyası ilə, onun da işi ilə, başa salın işi ilə məşğul olmalıdır. Ciddi bir layihədir. O layihə sizə biraz da ictimailəşməli, gözəlləşməli, o cür layihələrə dəstək vermək Gürcüstan hökumətinin də, Azərbaycan səfirliyinin də mənə deyər ki, vəzifələrindən biri olmalıdır. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, canım, sağ olun.